Lakin bunlar bizə yapışmadı. Bunlar bizə ləkələr bizi tutmadı. Və bunu Azərbaycan dövləti də gördü və bunu Azərbaycanın sağlam bir ictimaiyyət nümayəndələri də gördü ki, biz bu məsələdə tamamilə eə neytral bir vəziyyətdəyik və bunlar sadəcə ola canfəşanlıq edirdilər ki, hakimiyyəti və ali başkomandanın ətrafını elə bir şəkildə təqdim edirdilər ki, sanki Əli başkomandan dedinsə, Heydər Əliyev dedinsə, Azərbaycan dövləti dedinsə, sən olursan yaltaq. Və bu yaltaqlıq damğasını bu insanlar illərlə, illərlə, illərlə işlədirdilər ki, insanda belə bir fikir formalaşsın. Lakin nə oldu? 44 günlük Qarabağ müharibəsində İlham Əliyev, Müzəffər Əli başkomandan və Müzəffər Azərbaycan ordusu və Müzəffər Azərbaycan xalqı birləşib də Qarabağ'ı aldıqdan sonra bunların ümidləri tamaman puç oldu. O zaman 10 milyonlu xalq birləşib Ali Başkomandanın ətrafında birləşəndə, deməli 10 milyonlu xalq yaltaq mı oldu? 10 milyonlu xalq sabunduqmu etdi? Xeyr. Bunların o düşüncələri, o mifləri Sanki hansı mifə bənzəyirdi? O Arçax Respublikasını, qondarma bir Arçax Respublikasını və Ermənlərin hal-hazırkı bir ambisiyaları var idi ki, dənizdən dənizə bir Ermənistan hökuməti yaratsınlar və bunlar da o düşüncədə idilər və bu gün də o düşüncədədirlər. Və bu gün də elə düşünürlər ki, bunlar bir böyük bir ambisiyalarla bağlı geniş bir şəkildə bunlar nəyisə bir izəli yurd edəcəklər. Əslində bunlar çox bir yanlış bir addım atılır və bugünkü gün Azərbaycan daxilində gedən Hər hansı bir proseslərdə e, təsadüfən deyil, e, ümumən belə deyək də, e, birdən birə nəsə bir şey problem yaranırsa, bunun səbəbçarı həm hökumətin daxilində, hakimiyyətin daxilində oturan 5 nəfər, 10 nəfər insan məmur, hansı ki, öz başına olan məmurlardan gedir söhbət, əslində onlar öz başına değillər. Onların da bir başı var. Sadəcə olaraq onlar özlərini o qədər sadiq O qədər güvənirlər bir insan kimi göstərirlər ki, Azərbaycanda ən yüksək rəngli məmurlar həmin insanlara güvənərək onlardan sorğu-sual etmirlər. Və onlar bir zamandan sonra bilindikdən sonra onlar qanun qarşısında cinayətə cəlb olunurlar. Lakin buna bir zaman lazım olur. Və Azərbaycan dövlətinin, Azərbaycan Respublikasının və Azərbaycanın Müstəqil Baş Komandan İlham Əliyevin keçirdiyi islahatlar nəticəsində Bu cür şəxslər artıq xalqa məlum oldu ki, proseslər nədən irəli gərilirmiş. Və bu günləri həmin o vurulmuş, atılmış məmurlar ki var, həmin o vurulmuş, atılmış məmurlar hansı ki, bu günləri Heydər Əliyev ideologiyasına sığınıblar. Amma əslində onlar Heydər Əliyev ideologiyasına sığınmıblar və onlar heç Heydər Əliyevi də sevməyiblər. Onlar İlham Əliyevi də indi sevmirlər. Onlar sadəcə olaraq özlərinə bir libas kimi Heydər Əliyev ideologiyasını özlərinə keçirdiblər. Əslində o libasın altındakı isə şeytandır. Əslində o libasın altındakı xəyanətkardır. Əslında o libasın altındakılar satqındlardır. Necə ki illərlə Axacep və digər radikal müxalifət, hansı ki vətənnxainləri, xalq düşmənləri, xalqi sevməyənlər Dövləti məhv etmək istəyənlər illərlə necə ki Məmməd Əmin Rəsulzadə və Elçibəy ideologiyasında gizləniblər. Elə də hazırki hakimiyyətdən qopub qovulanlar və dışlananlar bu gün də Heydər Əliyev libasında gizlənə bilirlər. Necə ki illərlədir həmin o e, belə deyək də radikal düşərgə, e, həmin o Elçibəy və Məmməd Əmin Rəsulzadə libasını geyinib öz daxillərində həmin o libasın altında müəyyən qədər işlər çevirirlər, dövləti satırlar, xalqı satırlar, vətana xəyanət edirlər. Elə də indi yeni güç bu formalaşıb. Və artıq həmin o vurulmuş, atılmış məmurlar bu günləri onların bir özəyi var. Onların özəyi bu günləri bütün belə deyək də orqanlarda ən aktiv şəkildə iştirak edirlər. Və bu var, faktiki olaraq var. Bunu mən şahid olmuşam və bunu mən bilmişəm. Yəni mən görmüşəm, eşitmişəm. Mən bəlkə də bizim hərəkət yaranan gündən bu günə qədər yeganə hərəkət biziki. Heydər Əliyev ideologiyasını və İlham Əliyev siyasətini getməklə, dəstəkləməklə ən ağır zülmələri biz çəkmişik. Biz çəkmişik və bu gün də müəyyən bir ə, idarələr, müəyyən bir Kurumlar artıq bildilər ki, biz kimiyik. O izlən dolayıda artıq kimsənin bizlə bir alacağı, verəcəyi yoxdur. Amma bir zamanında həqiqətən sürünmüşük. Sürünməmişik, süründürüblər. Biz həqiqətən zülm çəkmişik. Zülm çəkməmişik, zülm çəkdiriblər. Və bu izlən dolayıda bizim bu xalqdan, bizim bu ideoloji yolumuzdan, bizim bu siyasi yolumuzdan kimsədən bir təminnamız yoxdur. Kimsədən bir ambisiyamız yoxdur. Biz bu yolu vətən sevgisi, dövlət sevgisi, xalq sevgisi ilə gedirik. Necə ki biz bunu 44 günlük müharibə dövründə milli fədalər hərəkətinin mən başda olmaqla cənab prezident İlham Əliyevin sərəncamı ilə müharibəyə qatıldıq və müharibədə iştirak etdik. Bu yzdan dolayı da bunlar üçün bir əyani bir sübut oldu. Və bu gün də Azərbaycanın siyasi arenasında, siyasi sferasında biz artıq oturmuş və sözümüzü demiş, həqiqi bir hərəkət kimi formalaşa bilmişik və bundan sonra da bizim daha böyük işlərimiz olacaq. Təbii ki, dövlət qarşısında, xalq qarşısında. Bizim bundan sonrakı proseslərdə biz çalışacağıq ki, dövlətin rəsmi adamlarından və radikal müxalifətin radikal ünsürlərin rəsmi adamlarından fərqli olaraq biz azərbaycan xalqına həqiqi olanı, real olanı, doğru olanı, nədirsə biz onu çatdıra bilərik. Çünki bu günkü günü radikal ünsürlərində və həmin o məmurların da bəzi məmurlarla gedir söhbət. Onların öz maraqları var. Məmur öz kreslosunu öz vəzifəsini, öz mülkiyyətini və ailəsinin Oxfordda, Harvardda, İngiltərədə, Londonda və digər yerlərdə mülklərini itirməmək üçün radikal müxalifətdən aktiv şəkildə istifadə edir. Necə istifadə edir? Mən sizə deyim. Həmin bu məmurlar müəyyən bir informasiya sızdırmaqla, hansı ki, həmin informasiya tutaq ki, dövlət əhəmiyyətlidir və ya usta ki, ə e, dövlətin gələcək planlarına uyğun bir informasiyadır. Həmin informasiyanı görür ki, özünə qarşı təhlükə var, vəzifəsinə, kreslosuna qarşı təhlükə var. O zaman nə edir? Həmin bu şəxs üçüncü bir şəxslə, hansı ki, broker şəxslə informasiyanı ötürür həmin o radikal ünsürlərə. İstər xaricdəki olsun, istər də ki, Azərbaycan daxilindəki, bu günkü günün dövlətçilik sütunlarına zərbə vuran müxalifət olsun, fərq etməz. Bu informasiya ötürülür. Və həmin informasiya əsasında o müxalifət o kütləni, müəyyən bir kütləni, sosial şəbəkə kütləsini, hansı ki onlar hal-hazırda ictimai nəzarət deyillər, hansı ki onlar hal-hazırda ictimai belə deyək, rəy deyillər, amma əslində ictimai rəy deyil. Onların bir nəfər üzvündə 20 nəfər sosial şəbəkələrdə fake profilləri var. Və həmin informasiya əsasında həmin o müxalif qüvvə, radikal qüvvələr işliyənlər çox operativ şəkildə də işləyə bilirlər. Həqiqətən də doğru-düz, belə deyək də, bunu haqlı və ədalətli demək lazımdır. Həmin o radikal müxalifət istənilən adamı bir gecədə ləkələyə bilirlər. Çox gözəl ləkədir. Sizin 20 ildə, 30 ildə bu dövlət qarşısında xidmətiniz olsa, Azərbaycan xalqının qarşısında xidmətiniz də olsa, bir gecədə həmin reputasiyanı həmin o radikal müxalifət xəzliyə bilər. Və həmin informasiya əsasında kütləni qaldırır qalıdıqdan sonra həmin bu informasiya sızdıran məmur həmin güya o qaldığı məsələdə dərhal reaksiya verir və o məsələni yatızdırır. Və burada məmur öz vəzifəsini, öz inamını, öz güvənini düzəltmiş olur. Əslində isə həmin o məmur, hansı ki biz onları tanıyırıq, bilirik, onların bizdə müəyyən qədər bir danışıqları var, yazışmaları var. Biz onları sadəcə cəmiyyətə təqdim etmək istəmirik. Çünki hal-hazırda Ola bilər ki, bizim indiki həssas məqamımızda, həssas dövrümüzdə biz o məsələni ictimaiyyətləşdirməklə dövlətimizə bir zərər vurmuş olarıq. O o izlən də olar da biz bunu etmək istəmirik. Və həmin məmurlar hal-hazırda çox aktiv şəkildə həmin o radikal müxalif qüvvələri çox gözəl şəkildə bəsləyirlər və onlar həmin o radikal üsurlar, həmin məmurların və atılmış məmurların Çox gözəl